Azərbaycanın ali məktəblərində tədris ilinin müddəti 15 gün uzadılıb. Təhsil Nazirliyindən verilən məlumata görə bununla bağlı Təhsil Nazirinin müavini təhsil müəssisələrinə məktub göndərib. Məktubda bildirilir ki, buraxılış kursları istisna olmaqla digər tələbələrin dərsləri martın 27-sində başlanır və 2 həftə artırılmaqla mövcud akademik təqvimlə mayın 30-una dək deyil, iyunun 15-inə dək davam etdiriləcək. İmtahan sessiyası isə 15 iyun, 13 iyul tarixlərində keçiriləcək. Ali təhsil müəssisələrinin sonuncu kurs tələbələrinin təhsil ixtisasları qrupuna daxil olan ixtisaslar istisna olmaqla tədris qrafiki dəyişmir. Yəni dövlət attestasiyasının keçirilməsi qrafika uyğun iyun ayının sonuna qədər aparılacaq. Təhsil ixtisasları qrupuna daxil olan ixtisaslar üzrə tələbələrin təcrübəsi orta ümum təhsil məktəblərində aparıldığına və burada da dərslər iyun ayının 14-ünə qədər davam etdiyinə görə iyun ayının 15-inə qədər davam etdiriləcək və bu zamanda dövlət attestasiyası iyun ayının 15-indən iyul ayının 13-ünə qədər aparılacaq.